biri varmış, biri yox imiş. Qarabağda təbiətin füsunkar qoynunda yerləşən Barlı Bəhərli Xocalı varmış. Alban-Azərbaycan mədəniyyətini özündə birləşdirən tarixi eksponatlarla zəngin ulu yurt burada yerləşirdi. Buradan tapılan tarixi eksponatlar erməniləşdirilib, dünya muzeylərini zənginləşdirməyə xidmət etmişdir. 1980-ci illərdə əşyaların üzərindən Xocalı adı götürülmüş, ermənilərə aid edilmişdir. Bizim özümüzün tarixi muzeylərimizdə də belə əməliyyatlar aparılmışdır. 60-cı illərdə Hacı Zeynalabdin Tağıyevin evində aparılan arxeoloji qazıntılar zamanı Xocalıda tapılan çoxsaylı eksponatlar sırasında tarixi dövrü, məkanı dəqiqliklə göstərən izahlı yazı lövhələr də vardı. Çox təəssüflər olsun ki, indi onlar bizim tarix muzeyində gözə dəymir. Hələ qədim zamanlarda qədim mədəniyyətə malik olan Xocalının Qarabağ xanlığı dövründə tarixi şəxsiyyətləri olub. İbrahim xanın vəziri, məşhur Qarabağ tarixçisi Mirzə Cəmal Xocalıdan olub. Böyük vətən müharibəsində özünün qəhrəmanlığı ilə vətənə şöhrət gətirən həm yerlərimiz də az olmayıb. Xocalı döyüşkən ruhlu igidləri ilə oynurdu həmişə. O igidlər ki, nə düşmənə aman verirdilər, nə düşmənə bac. Xocalının dönməz cəsur övladları qana qanla cavab verirdilər. Xocalının yaşaması, onun inkişaf edib böyüməsi, onun mənəvi dəyərlərini qorunub saxlanılması üçün vuruşurdu bu cəsurlar. Xocalı əsrlər boyu qonşuları olan ermənilərə göz dağı olmuşdur. Hələ 1783-cü ildə Knyaz Batyomkinin 2-ci Ekaterina'ya göndərdiyi məktubunda deyilirdi. Fürsət düşən kimi Qarabağda hakimiyyət ermənilərə verəcək və bunlar vasitəsilə Asiyada Xristiyan dövlət yaradacağımız barədə erməni mərclərinə bildirmişəm. Bu tarix adı yer üzündən silmək üçün dəfələrlə oranı talan, qarət edib yandırmışlar. Lakin Xocalı böyüyür, böyüyüb, böyüyürdü. Sən demə Xocalı böyüklüyünün içində böyük Xocalı dərdi də çiçəklənib boy atırdı. Qoruyurdular göz bəbəyi kimi bu müqəddəs yurd yerlərini. Son anda təkləndilər. Xəyanətin, naqisliyin qurbanı oldular. Bu dağların qoynunda yaşıl bir kənd var idi. Əlvan sarayı, güllü bağı, gen ayna bənd var idi. Neçə incə bel gözəli, zülfü kaman var idi. Neçə dodağı şəkər, dodağı qənd var idi. Yoxdu daha nağıllar, itdi, batdı, dağıldı. Mənim şirin qafiyəm, mənim üç cəcalım. Xocalım, ay Xocalım. Xocalı arzuların doğulduğu və öldürüldüyü məkana çevrildi. Onlar yurd yuvalarını itirdilər, vətəndə vətənsizlik bəlasına düçar oldular. Bu məşəqqətli gecə zamanın sağalda bilmədiyi yaraya çevrildi. İnsanın ən böyük faciəsinə çevrildi vətəndə əsir olmaq. İnsana vurulan sağalmaz yara zəhərli neştərdi vətən torpağında əsirlik yaşamaq. Vətən torpağının bir gün ağır həbsxana divarlarına çevriləcəyini düşünmək mümkünmü? Vətən torpağında parlayan günəşin düşmən nəfəsi ilə boğulacağını, görünməz olacağını xəyala gətirmək olarmı? Vətən övladlarının qəhr-i müsibətdə qovrulub susuzluq əzabından öləcəyini fikirləşərdikmi heç? Amma bunlar hamısı Xocalı faciəsinin müsibət dolu həqiqətinə döndü. Adamlar doğma vətəndə əsir düşdü. Həbsxana zülmətində işgəncə çəkdi. Döyüldü, təhqir olundu öz yurdunda insanlar. Vətən onlardan ötürü bir məzarstanlığa, məhbəsə çevrildi. Bu dünyada cəhənnəmini yaşamışın dediklərindən. Aslanov Qəyyum 53 yaşında 45 gün Girovda qalıb. Fevralın 26-sında səhər tezdən ermənilər bizi tutdu. Yanımızda 15-ə kimi qadın, qız vardı. Onları bizdən ayırıb apardılar. Stepanakertdə milisin kameralarında saxlayırdılar bizi. Hər gün 100 qram çörək, bir balaca qabda su verirdilər. Bizi elə işgəncələr edirdilər ki, dillə deyiləsi mümkün deyil. Bir o qədər döyüb vururdular. Amma yenə də ürəkləri soyumurdu. Bir-iki qızıl dişim vardı. Başladılar dəmir çəngəllə dişlərimdəki qızılları sökməyə. 3 dəmir çəngəl sındırdılar ağzımda. Ağzım para-para olmuş, qanla dolmuşdu. Əynimdəki paltar qan ləkəsindən qıpqırmızı idi. İniltim, qışqırtım heç ermənilərin vecinə də deyildi. Axır ki, min bir işgəncə ilə dişlərimdəki qızılları söktülər. Məhəmməd Orcov gördüyü acı hadisələri belə dilə gətirirdi. 25-ci axşam oğlum evə gəlib ermənilərin Azərbaycan torpağına soxulduğunu bildirdi.
Tez iki kızım ve oğlumu götürüb meşeye qaçdıq. Lakin o ərəfədə əmimdən xəbər yox idi. İki gün meşədə qaldıqdan sonra ermənilər bizi tutub tövrəyə apardılar. Əmimi də orada gördüm. Əmimə min bir işkəncə verirdilər. Əmimin dərsini soydular. Həmin bu acı hadisələri oğlumun da başına gətirdilər. Hələ də bu hadisələri danışarkən gözlərim yaşlarla dolur. Siz bu hadisələri filmlərdə izləmişsiniz. Bizsə talihsizlər bu hadisələri canlı-canlı şahid olmuşuq. Səriyyə Talıbova həmin gün gördüklərini belə dilə gətirdi. Şəhərimizə sığınacaq tapmış 4 məsəli türkünü və 3 qonşumuzu bir erməni dığasının qəbri üzərində qurban kəsdilər. Körpələri isə öz ata-analarının gözləri qabağında diri-diri öldürdülər. Cəsədləri isə buldozer yığıb dərədən aşağı töşdülər. O günləri acı gözyaşları ilə xatırlayıram. Xocalı sakini Vali Hüseynov həmin günləri belə xatırlayır. Bütün bu hadisələr gözümü qarşısında baş verdi. Hamilə qadınları qarını deşərək uşaqlarını çıxardırdılar. Mənim şəxsən dırnaqlarımı çıxardıb barmaqlarımı sındırırdılar. Orada cavanları bir-bir güllələyib işgəncə verirdilər. Ermənilər daha mən ölmüş bilirdi. Amma hələ də mən bugün yaşayıram. Bəli, oldu bu faciələrin hamısı. Bəli, tapdandı insanların namusu. Məşəqqətlər alovunda yanıb qovruldu. Xocalı bahar görmədi o gün. Zaman donubdur bu yerlərdə, vaxt ötüb keçməz. Saatlar ömrü dalınca yedəkləməz bu bahar. Yaşantı səsləri duymaz təbiətin qulağı. Tumucuq açmaz ağaclar, çiçəkləməz bu bahar. Bu kənddə evlər adamsız keçindilər neçə il. Soyuqda evsiz, eşiksiz adamlar tək. Qapandı pəncərəsi xəstələnmiş arzuların. Ətirli mehli otaqlar küləkləməz bu bahar. İtirdi odlu ürəklər günəş sıcaqlığını, soyuq sabahlar bəs etməyir məhəbbətdən. Yubandı qaldı sabahlar ötən baharlarda, sevənlər ondakı istəklə gözləməz bu baharı. Cahan baxıb susar, ancaq silahlanar, silahlar odlanar. Qar üstə körpələrin güllələnmiş izlərinə. Can üstündə bir qarının son nəfəsi yavrum olar. Gözündə körpə ümidlər iməkləməz bu bahar. Zaman donubdur, bu yerlərdə vaxt ötüb keçməz. Saatlar ömrü dalınca yedəkləməz bu bahar. Yaşantı səsləri duymaz təbiətin qulağı. Tumurcuq açmaz, ağaclar çiçəkləməz bu bahar. Kimin əli batıbsa günahsızın qanına, necə hesab verəcək duymayır qiyamətdə. Bugün harda türk ölürsə günahsız ölür. Əzəldən türk qanı yoğruldum üçün ədalətdən. Zaman durar harda türk qanı tökülsə əgər. Nədən cahanda yaşam bəs sürüb-sürüb gedər. İçimdə sur səsi tək bir nida qopar. Əcəba zaman mühərriki türkün qanından mı dövrədər? Zaman mühərriki türkün qanından mı dövrədər? Azərbaycanın və hətta bütün türk dünyasının dünyaya sübut edə bilmədiyi erməni vəhşiliyini və hiləgərliyini Xocallar öz canları və qanları bahasına bir gecədə sübut etdilər. Mən Xocalıyam. 1992-ci il fevral 26-sında ərazimi tutdular. Mən Xocalıyam. Mən səmalarında Azərbaycanlara qarşı soyqırım törətdilər. Mən Xocalıyam. Həmin gün bütün bədənim ateşlərə büründü. Mən Xocalıyam. Hər tərəfim odlarda yandı. Mən Xocalıyam. Övladlarım məndən didərgin düşdü. Mən Xocalıyam. Mən şəhid oldum. Mən Xocalıyam. Mən hələ də işğaldayam. Mən Xocalıyam. Mən azadlıq istəyirəm. Gözlə bizi Xocalı, gələcəyi. Gözləri min yerdən yaş tökən, qəlbi min yerdən parçalanmış ürək param. Xocalım, gözlə, gələcəyik. Biz dünən də var olduq, bugün də varıq, sabah da olacaqıq. Sən bizi gözlə, biz mütləq, mütləq sənə gələcəyik. Tanrı mərhəməti adlı bir sehirli qüvvə var arxamızda. İnşallah biz sənə gələcəyik, Xocalım. Xocalım, qisas günü gələcəkdir, hər kəs haqqı görəcəkdir. Xocalımız güləcəkdir, adına qoyacaqdır.